istəyir. Ev istəyir. Ev, ev. Ev istəyir, oğlum. Serbilal iflis deyir. Ev istəyir. Mən bu uşağımı hara aparım? Bura Hindistan, Somaliyə də ki bombalanmış Suriya deyil. Neft ölkəsinin paytaxtı Bakı şəhəri Yasaman rayonunda yerləşən məcbur köçkünlərin yataqxanasıdır. 1992-ci, 1993-cü illərdə Qarabağ və işğal edilmiş digər ərazilərdən köçülən məcbur köçkünlər illərdə Azərbaycan Texniki Universitetinin yataqxanasında yaşayırlar. Binaların bir neçəsi dəfələrlə yanıb. Kimlər prezidentimizə mənim uşağımı mənə verdi. Mən öləndə bilir ki mənim uşağım bir evi var başlayacaq. Ayrı təsərrüfatam, ayrı qeydiyyatam. Mən Mədova Zeynəb Bildirim qızı. Uşağım 4 ailədən ibarətdir 5 nömrəli yataqxanada. Mən Azımının sanatoriyasında 93-cü ildə. Eldar müəllimlə mən otağımı ala bilmirəm. Niyə ala bilmirəm? Onu mənə başa sal. Biz də məcbur olub çıxırıq yola. Binalarda yaşayan köçkünlərin bir hissəsi Qobu Parkda tikilmiş yeni mənzillərlə təmin olunub, lakin köçkünlərin bir çoxu verilən mənzillərin ədalətli bölüşdürülmədiyini və ya ümumiyyətlə onlara mənzil verilmədiyini iddia edirlər. Buna etiraz edən sakinlər isə aylardır etiraz aksiyası keçirirlər. Bir dənə yetimim var. Ailəm məni qoyub çıxıb gedib arvada. Mən də qalmışam bacım idi. Heç necə də mən icra etməyə getirəm. Verəcəm, verəcəm. Mən harda qalım? 180 manat pul verim. 20 yanvarda qaçıb komuna getmişim. Nərmanova getmişim. Heç kim dərdimə əlac eləyə bilmir. Bir dənə də yetim var. Özüm də xəstədim. 40 kvadrata nə qədər adam yerləşir? Sağ olun. Sizə budur. 40 kvadrat yerə nə qədər adam yerləşir? 8-9 baş ailə yerləşdirirlər. Mənim uşaqlarıma ev vermirlər, ayrı təsərrüfatdır. Nəvəmin adı da yoxdur ortada. Yekə olan 15 yaşında. O ortada yoxdur, heç bir siyahıda. Salmırlar. Sabah məktəbə gedəcək. Məktəbdən bunlardan aralayırlar. Sabah əsker gedəcək. Əskərdən aralayırlar. Qanunsuz bizə qarşı gedirlər. Qaçqınların və məcbur köçkünlərin işləri üzrə Dövlət Komitəsi isə yerli media açıqlamasında sakinlərin iddialarının əsasız olduğunu, sakinlərin mənzil alması üçün sənədlərinin qoyulan tələblərə uyğun gəlmədiyini bildirib.